Etimiz gənc bir xanımdır. Bir ildir ailəlidir. Heç bir hamiləlik, abort, düşük, doğuş olmayıb. Amma şikayəti nədən ibarətdir? Uşaqlıq yolunda genişlik, boşluq, qaz-qaza bənzər səslər. Baxın, heç bir hamiləlik keçirtmədən belə uşaqlıq yolunda genişlənmə, boşalma, qaz-qaza bənzər səslərin çıxması, biz buna flatus vaginalis deyirik, bu kimi hallar baş verir. Bu zaman hansı prosedurlardan keçmək lazımdır? Çanaq dibi reabilitasiyası, çanaq dibi əzələlərin bərk edilməsi, sakral neyromodulyasiya proqramından və həmçinin də kombinə olunmuş femilift lazerdən vagina gəncləşmə və vagina daralma prosedurlarından keçmək lazımdır. Bu prosedurlar bizə nə verəcək? Bu prosedurlar uşaqlıq yolunun divarının, seylik inşasının keyfiyyətini artıracaq, qalınlaşdıracaq, elastin, kolagen liflərin miqdarını artıracaq və təbii ki, uşaqlıq yolunda 4-5 cm darlaşma əldə olunacaq. Paraleldə lazerin vermədiyi və Tesla Chair-in bizə verdiyi uşaqlıq yolunu tam şəkildə əhatə edən çanaq dibi əzələlərinin 36 min dəfə məşqi məhz karkas şəklində uşaqlıq yolunu kənardan əhatə edərək o boşalmanın qarşısını almaqdır. Və burada bel applikatoru ilə də sakral neyromodulyasiya məhz bu əzələlərin innervasiyasını artıran o sinirlərin neyromodulyasiyası aparılmalıdır.